Bugün UEFA Avropa Ligasında yarın final mərhələsinin ilk oyunları keçiriləcək. Almaniyanın Avrokuboklardakı yeganə təmsilçisi Eintracht İngiltərənin Chelsea komandasını qəbul edəcək. Qrup mərhələsində maksimum nəticə göstərən Frankfurt klubu yarın finala qədər cəmi bir oyunda məğlub olub. Adolf Hütterin rəhbərliyi etdiyi kollektiv 4-də 1 finalda Benfica'nı mübarizədən kənarlaşdırıb. Chelsea isə Avropa Ligasında keçirdiyi 12 oyunun heç birində uduzmayıb. Bir maçda heç-heç edən zadəganlar 11 qarşılaşmadan qalib ayrılıblar. Mauricio Sarri'nin yetirmələri qruptan çıxandan sonra İsveçin Malmö, Ukraynanın Dinamo və Çexiyanın Slavia kollektivlərinə yerini göstərib. Gecənin digər oyunu Londonda baş tutacaq. Ötən mövsüm turnirin yarım finalında İspanyanın Atletico klubuna uduzmuş Arsenal Valensiyanı qəbul edəcək. Qarabağla birgə Y qrupunda yer almış topçular yarım finala qədər Belarusun Batı, Fransanın Ren və İtalyanın Napoli komandalarını üstələyib. Valensiya isə öz növbəsində Şotlandiyanın Celtic, Rusiyanın Krasnodar və İspanyanın Villarreal komandalarından güclü olub. Qeyd edək ki, yarım final mərhələsinin cavab maçları mayın 9-unda olacaq. Avropa Ligasının final oyunu mayın 29-unda Bakı Olimpiya stadionunda keçiriləcək.